mövzusunda Azərbaycan Avropa Hərəkatı Avropa Günü münasibətilə Dəniz Kənarı Parkda flashmob formasında aksiya keçirib. 50-yə yaxın gənc əllərində göy rəngli şarlar, üzərində Avropa dəyərlərini, azad seçkilər, insan hüquqları, mədəniyyət müxtəlifliyi, toplaşma və ifadə azadlığı, demokratiya, şəffaflıq, mülkiyyət toxunulmazlığı və digər dəyərləri əks etdirən plakatlar qaldırıblar. Aksiya 10 dəqiqə davam edib. Biz bugün burada öz ideyamızı, öz dəyərlərimizi nümayiş etdirdik, öz sözümüzü dedik. Polislərə təşəkkür edirəm, icazə verdilər. Biz öz aksiyamızı keçirdik. Biz heç kimə qarşı deyilik. Biz Azərbaycanda Avropa gününü keçirən və Avropa gününün sülh olduğu, heç kimi əzən bir gün olmadığını nümayiş etdirdik. Sağ olun, var olun, təşəkkür edirəm gəldiyiniz üçün.